Paytaxta yağan qardan sonra bugün səhər saatlarından etibarən müxtəlif ərazilərdə iməcilik keçirilib. Kommunal xidmətlərin avtonəqliyyat vasitələri və əməkdaşları tərəfindən prospekt və küçələrin kənarlarının təmizlənməsi, işıq dirəklərinin yuyulması həyata keçirilib. Küçə və prospektlərdə yerləşən ictimai yaşayış və digər obyektlərin fasad və vitrinləri təmizlənib. Ayın 24-də səhərə yaxın, tam həcmində olmasa da, küçələrin böyük bir hissəsi istifadəyə verilmişdir. Yollar təmizlənmişdir. Nəzərə almalıyıq ki, 12 saat dayanmadan qar yağır. Küçəni təmizləyirsən, 1-2 saatdan sonra həmin küçəyə qayıtmalı oldular. Təbii ki, biz öz zəif yerlərimizi də görürük. Amma mən hesab edirəm ki, əsasən, kommunal xidməti öz vəzifələrin öhdəsindən gəldi. Bakıda bir günləri 5000-ə qədər küçə mövcuddur. Bu 5000 küçəni bir anda qardan təmizləmək mümkün deyil. Qrafik əsasında bu proses realizə olunurdu və realizə olundu.